Amur xanımlarımız üçün belə bir gözəl, avantqard bir dəst gəlib. Yupqabrükin materialı pambıq bambuqdur. Belə sərin, orqanza tərkiblidir, parlaqlıq var materialında. Üzərində gözəl belə bir kofta mayakası var. Üç bucaq yaxa, belə bir detal dekor işləmələrlə və belə bir jabo əlavə olunub dəstə. Qol dekoruna baxın, belə görüntüdür. Gördüyünüz kimi, bax belə. Bir daha göstərim, bu bir qoluna da baxın, bax belə bir görüntüdür. Ümumiyyətlə dəst özü bax belə bir görüntüdədir, 42-50, 52 ölçü aralığındadır. Banketə, kokteylə, bir məclisə geyinməyə, sonra da gündəliyə geyinməyə əla bir dəstdir. Dəstimizin qiyməti 200 manatdır xanımlar, daha doğrusu 140 manatdır, üzr istəyirəm. Növbəti dəstimizə baxın, bu gözəlliyimizdə ən sevilənlər silsiləsindəndir. Kapri formasında yupqa brüksi var. Baxın, belə göstərim mən sizə. Beli rezinlidir. Material şolkovu, belə bir ipək atlas, nazik, sərin, gözəl bir parçası var. Və cibləri var yanda. Baxın, belə ciblərlədir. Gündəlik üçün turistik səyahətə, hər yerə bütün yayı rahatçılıqla giyinəcəksiniz. Həm şarımlıdır, həm zövqlüdür. Həm də, belə deyərdim ki, gənc göstərən modellərdir. 10 yaş cavanlaş modellərimizdir. 42-54 ölçü aralığında da 160 manatdır. 160 manat bu dəst, 140 manat bu dəst. Qiymətləri özlərindən gözəl. Buyurun, gəlin.